Və əziz tamaşaçılarımız, gəlin sizinlə belə bir daha salamlaşaq ki, Qarabağ studiyasından 4-cü aparat studiya blokundan tamaşaçıları salamlayırıq. Bax beləcə bizim studiyamızın tam olaraq adını da sizə söyləmiş olduq, Qarabağ studiyası. Bəhramda tanış olduq radio efirinlə də və səhərçağı hətta çox maraqlı alındı ki, çünki bizi hal-hazırda radioda dinlədilər və elə Bəhram səni də. Çox təşəkkür edirik Bəhram, bizlə də tanış etdin radionun da arxa fonunu və həmkarlarımızı da canlı şəkildə görmüş olduq. Hətta tamaşaçılar belə onların təkcə səsi ilə deyil, görüntüsü ilə tanış olmuş olduq. Görür, söz vermişdik ki, qonaqlarımız olacaq və qonaqlarımız artıq gələ bilər. Mən istərdim ki, dərhal dəvət eləyək xalq artistimiz Həqiqət xanım Əsgərzadə və teleoperatorumuz Eldar Məmmədov buyuracaq. Xoş gördük, sabahınız xeyirli olsun. Buyurun, sabahınız xeyirli. Eldar müəllim, Həqiqət xanımı görmək bizi çox sevindirir. Biz yerimizi sizinlə dəyişəcəyik. Çünki bu yeri siz bizə ötürdünüz. İndi isə biz sizdə o doğma məkanınızın öz yerinə yola salırıq. Xoş gördük, sabahınız xeyirli olsun. Radio gününün qeyd olunması, 94 yaşımızın qeyd olunması ondan xəbər verir ki, 6 ildən sonra biz artıq 100 illiyimizi qeyd edəcəyik və bu ilə bərabər həmçinin bir şərəfli tarix də var ki, qələbəni də biz eyni gündə qeyd edəcəyik. Sabahınız xeyirli olsun, xoş gəlmişsiniz, bayramınız mübarək olsun. Həqiqət xanım, gəlin sizdən başlayaq, sizin təbriklərinizə eşidək. Mən tamaşaçılarımızı salamlamayılıyam, çünki hər dəfə efirə çıxanda salam, hörmətli tamaşaçılar sözləri ilə biz proqramımızı açırdıq. Bugün də hörmətli tamaşaçılarımıza salamlarımızı göndəririk, onlara uğurlar arzulayırıq. Buyur Eldar. Çox sağ olun təbriklərinizə görə. Hesab edirik ki, tək mən yox, bütün Azərbaycan bunu gözləyir. Yəqin ki, bizim ən böyük bayramımız, biz ən böyük bayramımızı gözləyirik. Bəli. Bütün Azərbaycan bunu gözləyir, bütün Azərbaycan xalqı gözləyir. Mən arzu edirəm ki, həmin günü biz qeyd edək. İnşallah qeyd edək. Və bizim o, bir gün orduda, əskərlikdə olan oğlanlarımıza, yiğitlərimizə can sağlığı arzu edirik. Arzu edirək ki, hamısı sağ salamat, əllərində bayraqla gələbə xəbərlərini çatdırsınlar. Təşəkkürlər bilirəm. Bizim gözəl bir arzularımız var. Çünki bu televiziya, radio bizim üçün doğmadır. Demək olar ki, yarım əsrdən çoxdur ki, ikisimiz də burada çalışırıq. Amma bu ilki bizim bayramımız xoş bir günə təsadüf edir. Çünki torpaqlarımız uğrunda gedən döyüşlərdə cəsur əskərlərimiz bizim torpaqlarımızı geri qaytarırlar. Bundan xoşbəxt gün ola bilməz. Çünki biz müzəffər ordumuzla fəxr edirik. Onlara uğurlar arzulayırıq. Əskərlərimizə uğurlar, rütbətisindən asılı olmayaraq bütün hərbi işçilərimizə uğurlar arzulayırıq. Çünki bizi yenidən sevindirirlər. Torpaqlarımız geri qayıdır. Azərbaycan torpaqları geri qayıdır və Azərbaycan Respublikasının bayrağı hər bir şəhərdə, hər bir kənddə dalğalanır. Bundan xoşbəxt heç nə ola bilməz. Bilirəm, sizin sözlərinizdə bir xoşbəxtliyi var, amma biz sizin televiziya və radio fəaliyyətində nəzər yetirəndə görürük ki, nə qədər şərəfli bir ömür yaşamışsınız, nə qədər şərəfli bir tarix yaşamışsınız və artıq Mədəniyyət kanalının tamaşaçılarına da Həqiqət xanım çox doğmadır ki, ya da düşər xatirələr verilişi ilə görüşə gəlirdi və bir daha xatırladıram ki, həm Mədəniyyət kanalının rəsmi Instagram, həm də Mədəniyyət kanalının rəsmi YouTube səhifəsindən siz bu verilişləri bir daha izləmək imkanınız var. Eldar müəllimə gəlib çatdıqda isə Eldar müəllim həyatının yarıdan çoxunu məhz televiziya bağladı və sizin gördüyünüz, sevdiyiniz bir çox televiziya filmlərimizin, televiziya tamaşalarımızın quruluşçu operatorudur, bizim çox dəyərli sənətkarımızdır, biz sizinlə fəxrlidir, nə yaxşı ki, varsınız və biz sizi istərdik ki, komandamız adından, kollektivimiz adından 75 illik yubileyiniz münasibətlə təbrik eləyə və bir də tamaşaçılarımıza buradan bir mesaj verək ki, əziz tamaşaçılarımız, məhz bugün, bu bayram günündə Qəlbdən Gələn İşıq adlı çox maraqlı bir veriliş sizə 19:30-da təqdim olunacaq. Bu veriliş bugün bizim dəyərli sənətkarımız Eldar müəllimə həsr olunacaq və görüntülər hal-hazırda təqdim olunur. Bilin ki, bax, bu görüntülər, bu film aç hərflər tamaşası idi, bir çox tamaşalar var, televiziya tamaşaları, bir çox televiziya filmləri var ki, məhz onun quruluşçu operatoru bizim dəyərli Eldar müəllimdir. Eldar müəllim,
Məmmədov artıq yəni yarım əsrdən çox 56 il. 56 il və Əqət xanım da 55 il. Bunu mən sizə deyim. Nə yaxşı ki varsınız. Gəlin təəssüratlarınızı bölüşək. Mən sizə başda mən sizə deyim ki mən dedim 56, Həqiqət xanım dedi 55. Onun gəlib kamera qarşısında oturub o müsabiqədən keçən günü mənim yanımdadır. Biz onda cavanmışım mənim. Siz də operator idiniz. Artıq mən operator idim. Bir iş nəsərdə onda mən operator assistenti gedirdi. Amma asistent kimi işləmirdi. Artıq operator kimi kamera arxasında dayanıb işləyirdi. Çünki o vaxt operator da az idi. Cəmisi mən 12-ci adam idim o qrupada. Təsəvvür edin ki, maşallah indi bir 10 dəfə. Amma necə operatorlarımız var idi? Siz kimlərdən işləməmişsiniz, Eldar müəllim? Siz o kameradan kimləri çəkməmişsiniz? Həqiqət xanım, siz kiminlə müsahibə almamışsınız? Biz Azərbaycan televiziyasına gələndə, demək olar ki, Azərbaycan televiziyasının təməlini qoyanlarla işləmişik. Dahi rejissor Rauf Kazımovski, Arif Babayev, Tahir Tahirov. Bir çox rejissorlarla işləmişik. Doğrudan da Azərbaycan televiziyasının təməlini qoyanlar idi. İsmət Səfərəli Bəyov, Kamil Rüstəmbəyov. Sonra onlar kinostudiyaya keçdilər, amma əvvəllər bizim Azərbaycan televiziyasında işləyirdilər. Gözəl redaktorlarımız olub, savadlı redaktorlarımız, jurnalistlərimiz olub. Həbibə xanım Məmmədxanlı. Nahid Hacıyev. Nahid Hacıyev. Sonra bir çox jurnalist. Nahid müəllimin yazdığı o şeirlər, o sözlər, musiqilərə çevrilərindən sonra bütün insanların dillərinin əzbəri olub, hansı ki Mübariz Tağıyev nifasında. Özə bugünkü gün necə söylüyor? Qalx, ulu torpaq, qalx, ulu bayraq. Məhz Nahid Hacıyevə aid olan sözlərdir. Yəni, xoş xatirələr var və mən necə sevinirəm ki, siz bugün bizimlə bərabərsiniz və bugün siz redaktorlardan danışırsınızsa, mən deyim ki, bizim də çox maraqlı bu səhər çağımızda redaktorlarımız var, gənclərimiz var. Onlara sözünüz nə olar? Gənc operatorlarımız var və bugün birbaşa müharibənin isti ocağına gedərək verilişlər hazırlayır, reportajlar hazırlayırlar. Operativ şəkildə xəbərlər çatdırırlar. Yaralananlar olur. Yəni, müharibə operatorluğu, müharibə jurnalistikası tamam başqa bir mövzu, hərbi jurnalistika dedikdə. Onlara sözünüz nə olardı? Onlara Azərbaycan televiziyası demək olar ki, tamamilə dəyişib. Biz Eldarla bu televiziyaya gələndə televiziya tamamilə başqa idi. Amma indi Azərbaycan televiziyası demək olar ki, kökündən dəyişib, yaxşılaşıb, yeni texnika, hər şey var. Mən həmişə deyirəm ki, belə televiziya şəraitində işləsəydik o vaxtlar, biz görün nələr yaradaqdır. Amma biz Azərbaycan televiziyası əvvəllər çox gözəl verilişlər tamaşaçılara təqdim eləyirdi. Tamaşalar, verilişlər, konsert proqramları. İndiyə qədər o verilişlər baxılır. Mən istərdim ki, indi də gənclər elə verilişlər hazırlasınlar ki, bizim yaşımıza gəlib çatanda o verilişlərinə fəxr etsinlər. Biz ona görə fəxr edirik ki, biz öz sənətimizi sevmişik və gözəl verilişlər yaratmışıq. Biz həmişə tamaşaçılar üçün işləmişik. Çünki tamaşaçı olmasa nə Azərbaycan radiosu, nə televiziyası olar. Tamaşaçılar da həmişə bizdən razı qalıblar. Azərbaycan televiziyasında diktorların işləməsinə elə olurdu ki, tamaşaçı zəng vırırdı ki, o nədir bıraxmışsınız efirə? İradlarını bildirirdilər. İradlarını bildirirdilər. Elə olurdu ki, zəng vururdular ki, bu diktor xoşumuza gəlmir. Rəhbərlik də, öz fikirlərini də. Çünki, bugün, Həqiqət xanım, bugün verilişimiz başlayan kimi biz tamaşaçılarla salamlaşdıq və burada bəzən sual yaranır ki, bunlar televiziyanın nömrəsini haradan tapa bilərlər, haradan zəng vura bilərlər, amma bilin ki, tamaşaçılar bilirlər, hər şey çox güzəl bilirlər. Və bizi təbrik edirlər. Biz təbrikimizi aldıq, redaktorlar bu məlumatı verdi ki, sizi də təbrik edirlər bu bayram münasibəti ilə və sizin simanızda bütün əməkdaşları təbrik edirlər. Bu da bax, indiyə olan tamaşaçı sevgisi idi. Mən indi sevinirəm ki, Azərbaycan televiziyasında çox savadlı gənclər işləyir. Elə gəlin götürək bu şəraiti, bu bugünkü şəraitimizi, müharibə şəraitini. Görün, xəbərlər redaksiyasında işləyən o gənclər necə fəaldırlar.
bölge müxbirlərimiz. Bəli. Çox gözəl işləyirlər. Orada Elnur Tofiq adında bir oğlan var. Bəli. Çox gözəl işləyir. Operativ xəbərləri o çatdırır. İndi Azərbaycan xalqının gözü həmişə Azərbaycan televiziyasındadır. Evə gələn kimi televiziyadan yandırırlar, evdə olan evdar qadınlar, bütün adamlar, uşaqlar, böyüklər, hamısı Azərbaycan televiziyasından xoş xəbərlər gözləyirlər. Nə yaxşı ki, bizim torpaqlar alınır və biz elə bil ki, xoşbəxt həyata qədəm bu xəbərləri da çatdıran gənclərimizdir, gənc aparıcılardır. Onların da çiyinlərində böyük bir yükü var. Məsəl üçün xəbərlərdə Tural var, rus dilində məlumat verir Azərbaycan dilində. Yəni gecə növbəsində çalışan bizim aparıcılar var, Kazım var. Onlar operativ məlumatların hər birini bizə çatdırırlar. Eldar müəllim, istərdim sizin fikirlərinizi öyrənmək. Həmin o xəbərləri cəbhə bölgəsindən çatdırılan xəbərlərin operatorları onların çoxu bölgə operatorlarıdır. Yəni həmin bölgələrdə işləyən operatorlardır. Bu yaxınlarda onlar bizdə bir akademiya var, televiziyanın akademiyası var. Mən də orada uşaqlarla məşğul oluram. Yəni dərs deyirəm də yəni. Bəli. Onların çoxu indi həmin bölgələrdədir. Amma çox gözəl işləyirlər. O qədər maraqlı uşaqlardır, o qədər gənclərdir. Yəni uşaqlardır, yəni biz öyrəşmişik belə danışmaya. Gənclərdir, yəni 25, uzağa başa 30 yaşı var. Yəni çox həvəslə, o qədər maraqla gəlib burada dərs keçirirlər. O qədər maraqla. İnanırsınız ki, heç mən bu qədər həvəs, heç kəs inciməsin. Heç burada işləyənlərdə mən o qədər həvəs görmədim ki, nə qədər uşaqlardır. Əslində bu çox yaxşı haldır. Çünki təkcə diktorlar, aparıcılar deyil, həmçində operatorların fəaliyyəti də olmalıdır ki, bizdə işıqlandırılmada möhtəşəm işlər alınsın və informasiyanın çatdırılması ilə siz vurguladığınız kimi operatorlardan da çox asılıdır. Həmin o, hətta bölgədə çalışan bizim əməkdaşlarımız operativ xəbərlərin çatdırılmasında belə operatorların da rolu böyükdür. Həqiqətən onlara da çox təşəkkürümüzü bildiririk. Yəni demək olar ki, belə onlar otun içinə girdilər. Uzaqdan yanıb kamerada çəkmək heç bir effekt vermək heç bir şey. Siz daha yaxşı bilərsiniz. Mən sizə deyim ki, indi televiziyada işləmək çox çətindir. Hasan deyil. Həmişə çətin olub televiziyada işləmək. Tamaşaçı elə bilirdi ki, hə gəlirik, efirə çıxırıq, salam veririk. Buyurun. Amma televiziyada bir verilişi eləmək üçün əzab əziyyət çəkirlər buranın işçiləri. Yəni, xüsusilə canlı yayımların özünün bir məsuliyyəti var. Bunu da tamaşaçılara xatırladaq ki, bugün həm proqramın ardıcıllığı var. Biz salamlaşanda, mən yuxarıda studiyadaydım. Studiyanın içindəki prosesi təqdim elədim. Və bugün sizinlə danışdı, siz özünüz bunu dediniz. Bizim bir qonağımız var. Sizin də bəlkə də gəncli illəri eləməz. Sizin yaradıcılığınızdan üst-üstə çıxıb. Xalq artistimiz Zaur Rızaev bugün bizimlə bərabərdir. Və mən böyük məmnuniyyətlə Zaur müəllim, sizi salamlayırıq. Sabahınız xeyirli olsun, xoş gördük sizi. Xoş gördük. Və bilirik ki, bugün siz bizə Can Azərbaycan deyəcəksiniz. Tamaşaçılarımız da sizi gözləyir və böyük məmnuniyyət istəyirik. Sözləri böyük şairimiz Əhməd Cavadayid. Hələ görün, 100 il bundan qabaq söyləyib ki, Can Azərbaycan. Salamlayıram mənim əzizlərimi də. Yəni biz ilk növbədə biz sizlərlə bir yerdə bu ana televiziyada böyüdük, yaşlandıq, müşkür ki, yaşlandıq. Və sözləri Əhməd Cavadayid, musiqisi isə Emin Sabitoğlu'na ait Can Azərbaycan istəyirəm. Allah Azərbaycanı qorusun. Tez bir zamanda möhtərəm prezidentimiz tərəfdən, Ali Başkomandan tərəfdən bu müjdəli xəbəri 300 milyonluq Türk dünyasına versin. Biz sevinək və bu həsrətə son qoyaq. Amin. Allah Azərbaycanı qorusun, Allah Türkü qorusun. Buyurun. Can Azərbaycan, can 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 Azərbaycan.
Minnettarıq, əziz tamaşaçılarımız, xatırlatmaq istərdik ki, biz hal-hazırda səhər çağını davam etdiririk və bugün xoş dəyərli qonaqlarımızla bərabər həmçinin hazırladığımız gözəl məlumatlar var. Bəhram Nəcəfqulzadənin hazırladığı sujet var ki, yəni bir o ekran arxasında görünməyən tərəfi indi tamaşaçılara təqdim edəcək. Amma mən bugün bizim studiyamızın qonağı olduğumuza görə, Zarif müəllim, siz onsuz da bizimlə bərabərsiniz, sizin yenə də nəğmələrinizi təqdim edəcək. Amma Eldar müəllim, Həqiqət xanıma sonsuz təşəkkürlərimizi bildirmək istəyirik. Elnur, görüşümüzün axırında Ali Baş Komandan, Möhtərəm Prezidentimiz İlham Əliyevin dediyi sözləri deməliyəm. Buyurun. Yəni, eşq olsun Azərbaycan əskərinə, eşq olsun Azərbaycan xalqına, Qarabağ Azərbaycandır. Təşəkkürlərinizi bildirmək istəyirik.